Yəqin cavan hissələrin xarici təbəqələrindəki hüceyrələrə torpaqdan osmotik təzyiq vasitəsilə su daxil olur. Və gövdə boyunca hərəkət edir. Bitkilər torpaqdan suyu ala bilmək üçün torpağın sorucu gövdəsini aradan qaldırmalıdırlar. Torpaq quruduqca onun sorucu gövdəsi artır. Suyun udulması və bitkilərdə hərəkəti iki amil ilə baş verir. Birincisi kök təzyigidir. İkincisi isə transpirasiyanın sorucu güvəsidir. Transpirasiya zəif olduqda və ya olmadıqda ksilema borularında, yəni ötürücü borularda kök təzyiqi müşahidə edilir. Videoda da göründüyü kimi su gövdə boyunca ksilema boruları ilə, yəni ötürücü borular ilə bu cür hərəkət edib yarpağa çatır. Bu zaman bitkidən su damla formasında ayrılır. Bu da quttaş hadisəsi adlanır. Transpirasiya suyun bitkilərdən atmosferə buxarlanması prosesidir. Transpirasiyanı həyata keçirən orqan yarpaqlardır. Transpirasiya prosesi yarpaqlardakı ağızcıqların açılıb qapanması ilə tənzim edilir. Xlorofilin olması hesabına ağızcıq hüceyrələrində fotosintez zamanı əmələ gələn nişasta parçalanıb şəkərə çevrilir. Bu da enerji əmələ gətirdiyi üçün ağızcıq hüceyrələrində, yəni stomada suyun sorulması baş verir. Nəticədə turqor təzyiqi artır. Ağızcıq məsamələri açılır. Əgər şəkər nişastaya çevrilərsə, bu zaman əks proses baş verir, yəni turqor Təzyiq azalır, məsamələr isə bağlanır. Stoma ağızcıq deməkdir. Ağızcığa başqa adla digər ədəbiyyatlarda stomada deyilir. Bitkilərdə transpirasiyanın gündəlik gedişi temperaturun dəyişməsi ilə əlaqəlidir. Günorta transpirasiyanın intensivliyi maksimuma çatır. Axşam isə transpirasiya minimum olur. İstidə çox gedir transpirasiya prosesi. Su çatışmazlığı əmələ gələ bilər bu zaman. Günün isti vaxtlarında fotosintez də zəifləyir. Çünki ağızcıqlar da bağlanır. Transpirasiya da zəif gedir. Axşam isə bu qüsurlar normaya qayıdır. Kutosiyanın fizioloji əhəmiyyəti suyun udulması və buxarlaşması arasındakı tarazlığı saxlamaqdır. Kutosiyanın intensivliyi axşam saatlarında daha çoxdur. Ksilema vasitəsi ilə nə ötürücü borular. Vasitəsi ilə suyun bitkinin daha hündür yerlərinə verilməsinə xoqeziya hadisəsi təsir göstərir. Xoqeziya su molekulları arasındakı ilişmə gövdəsidir. İlişmə qüvvəsini dəf etmək üçün 35 atmosfer təzyiqi tələb edilir. Belə təzyiq suyu 140 metr hündürlükdə saxlaya bilir. Buna transpirasiyanın əmələ gətirdiyi sorucu qüvvədə təsir edir. Atmosferdəki suyun konsentrasiyası daha az olur. Yarpaqdakı suyun konsentrasiyası isə daha çox olur. Deməli, transpirasiya hadisəsində kök telləri, ksilema boruları, yəni ötürücü borular və ağızcıqlar rol oynayırlar. Transpirasiya nəticəsində əmələ gələn qutasiya hadisəsinin canlı videosunu görürük. Videoda da göstərildiyi kimi, yarpaqların üzərində kiçik su damlaları vardır və bu qutasiya hadisəsi nəticəsində əmələ gələn bir görüntüdür.